Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə anonslarla tanışdırıq. Talış və Suqovuşanın işğaldan azad olunmasından 3 il ötdü. Türkiyədə geniş miqyaslı antiterror əməliyyatları başladı. Saxlanılanlar var. Hava şəraiti yenidən dəyişəcək. Təfərrüatlar birbaşa bağlantımızda. İndi isə ətraflı. Paytaxt Bakının 50 ildən sonra yenidən Astronavtika Kongresinə ev sahibliyi etməsi Azərbaycanın beynəlxalq aləmdə qazandığı nüfuz və inamın növbəti təcəssümüdür. Bu bir daha təsdiqləyir ki, beynəlxalq tədbirlərin Bakıda keçirilməsi artıq ənənəyə çevrilib. Digər tərəfdən bu, ölkəmizdəki mövcud siyasi və iqtisadi sabitlik, yaradılmış müasir infrastrukturdur. Ən nəhayət bu, Azərbaycan dövlətinin vətəndaşına və onun inkişafına, təhsilə, elmə verdiyi önəmin qayğının. Bunun nəticəsində formalaşan kifayət qədər bacarıqlı, texniki biliklərə və vərdişlərə sahib olan yeni nəslin göstəricisidir. Bütün bu uğurların davamı əməkdaşımız Südabə Cahangirlinin şərhində. Müasir texnologiyalar sahəsində dünya miqyasında ən mötəbər beynəlxalq tədbir sayılan Astronavtika Kongresinə ev sahibliyi etmək hüququnu qazanmaq ölkəmizə elə də asan başa gəlmədi. Çünki bu tədbirə təşkilatçılıq etmək istəyən güclü rəqiblərimiz var idi. Onların sırasında Bakıya üstünlüyü verilməsi ilk növbədə ölkəmizin yüksək nüfuzu və Prezident İlham Əliyevin beynəlxalq qurumlarda Azərbaycan adına apardığı uğurlu diplomatiyanın nəticəsi idi. Müstəqillik dövründə Azərbaycan beynəlxalq ictimaiyyətin fəal üzvünə çevrilib. Bizim siyasətimiz hər zaman aydın, şəffaf və bir mənalı olub və dostların əldə olunması və əməkdaşlığın gücləndirilməsinə yönəlib. Dünyada söz sahibi olan Azərbaycan istənilən sahədə beynəlxalq tədbiri uğurla reallaşdırmaq təcrübəsinə sahibdir. Belə bir nüfuzlu toplantını Bakıya etibar etmək həm də ölkəmizin sürətlə inkişaf edən kosmik sənayesi dünyanın kosmik klubunun məhdud sayılı üzvlərindən biri olmasıydı. Azərbaycan 10 ildən artıq müddət əvvəl Beynəlxalq Kosmik Klubun üzvü olub. Bugün ikisi telekommunikasiya, biri isə yer səthinin müşahidəsi peykinə malik olaraq biz Azərbaycanda kosmik sənayenin inkişafını davam etdiririk. Azərbaycan o ölkələrdəndir ki, kosmik sənaye üzrə müasir infrastruktur yaradıb. İnformasiya təhlükəsizliyinin vacib komponenti olan telekommunikasiya peyklərini orbita buraxmaqla xarici dövlətlərin peyklərindən asılılığını aradan qaldırıb, özünün peyk xidmətlərini ixrac edir. Mövcud peyk şəbəkəsi ölkəmizin suverenliyini qorumaqla yanaşı, sosial-iqtisadi inkişafa mühüm dəstək verir. Avropanın enerji xəritəsini dəyişən son 20 ildə ümumi daxili məhsulu 4 dəfə, büdcə gəliri 30 dəfə, xarici ticarət dövriyyəsi 10 dəfə artan Azərbaycan həm də dünyada uğurlu PEK layihələri ilə seçilir. Son 30 ildə Azərbaycana 300 milyard dollardan çox sərmayə yatırılıb ki, bu da ölkəmizdəki əlverişli sərmayə mühitinin nəticəsidir. Biz birbaşa xarici borcun həcmini azalda bilmişik və hazırda o ümumdaxili məhsulun təqribən 10%-ni təşkil edir. 2024-cü ilin sonuna qədər planlarımıza uyğun olaraq onun həcmi ümumdaxili məhsulun təqribən 7-7.5%-ni təşkil edəcək. Azərbaycanın xarici valyuta ehtiyatları birbaşa xarici borcumuzu 10 dəfə üstələyir. Digər sözlə, əgər lazım gələrsə, biz bütün borclarımızı bir neçə ay ərzində ödəyə bilərik. Beynəlxalq Astronavtika Kongresinin Bakıda reallaşması ölkəmizin həm də gücünün, qüdrətinin təzahürüdür. Azərbaycan ərazi bütövlüyünü bərpa etdiyindən, Cənubi Qafqazda yeni reallıq yaratdıqdan sonra ölkəmizlə əməkdaşlıq etmək istəyən, bizə inanan, yürüdülən siyasəti dəstəkləyən, rəğbət göstərən dövlətlərin və qurumların sayı sürətlə artır. Ərazi bütövlüyün və suverenliyin bərpasında
elde ettiğimiz təcrübə müəyyən mənada unikal oldu. Zorakılıqla üzləşdiyimiz münaqişəyə biz son qoyduq. Biz ləyaqətimizi qoruduq, ədaləti və beynəlxalq hüququ bərpa etdik. İndi isə Qafqazda sülh üçün vaxt yetişib. Bu bizim gündəliyimizdir. Sadalanan bütün uğurların müəllifi, xalqımız və Ulu Öndər Heydər Əliyevin siyasətini davam etdirən Prezident İlham Əliyevdir. Çünki sözü gedən Konqres Sovet İttifaqında cəmi bir dəfə 1973-cü ildə keçirilib. Həmin tədbir də məhz Ulu Öndər Heydər Əliyevin böyük səyi ilə Bakıda reallaşıb. Bu tədbirdən təxminən 6 ay sonra Azərbaycanda kosmik sənayenin əsasları qoyulub. Yarım əsrdən sonra bu tarixin 100-dən çox ölkədən 5000-dən çox nümayəndənin iştirakı ilə yenidən Azərbaycanda, bu dəfə müstəqil ölkəmizdə təkrarlanması bu baxımdan həm də böyük rəmzi məna daşıyır. Bu tədbir eyni zamanda Azərbaycanın müasir texnologiyalar, rəqəmsal inkişaf və kosmik sənaye quruculuğu sahəsində qazandığı mühüm nailiyyətlərə beynəlxalq səviyyədə göstərilən yüksək diqqət və maraqdır. Südabə Cahangirli, Seymur Novruzov, ASTV Xəbər. Antiterror tədbirlərində şəhid olmuş daha 5 hərbiçinin adı Müdafiə Nazirliyinin açıqladığı yeni siyahıya əlavə edilib. Hazırda siyahıda həlak olan 191 hərbi qulluqçunun adı var. Səhiyyə Nazirliyinin məlumatına görə, lokal antiterror tədbirləri zamanı silahlı qüvvələrimizin 192 hərbi qulluqçusu şəhid olub. Şəhid olmuş hərbiçilərdən 180 nəfər Müdafiə Nazirliyinin, 12 nəfər isə Daxili İşlər Nazirliyinin hərbi qulluqçularıdır. Şəhid olanlardan bir nəfər də mülki şəxsdir. 11 nəfərin şəxsiyyətinin məhkəmə tipi ekspertiza tərəfindən məhkəmə genetik müayinələr aparıldıqdan sonra müəyyənləşdiriləcəyi qeyd olmuşdu. Eyni zamanda lokal antiterror tədbirləri nəticəsində 511 hərbi qulluqçumuz və bir mülki şəxs yaralanıb. Şəhidlərimizin ruhu qarşısında bir daha baş əyirik. 3 oktyabr 2020-ci il vətən müharibəsində ordumuzun zəfər yürüşü davam edirdi. Prezident Ali Başkomandan İlham Əliyev özünün Twitter səhifəsində Azərbaycan ordusunun Madagizi işğaldan azad etdiyini və həmin ərazilərdə Azərbaycan bayrağının qaldırıldığını açıqladı. Həmçinin dövlət başçısının verdiyi qərara əsasən Madagizin tarixi adı olan Suqovuşan özünə qaytarıldı. Ordumuz həmin gün Tərtər rayonunun Talış, Cəbrayılın Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy və Qucaq kəndlər Füzulinin aşağı Əbdürrəhmanlı kəndini də işğaldan azad etdi. Ermənistan Silahlı Qüvvələri həmin gündə dinç sakinləri, mülki obyektləri hədəf seçdi. Düşmən ordusu tərəfindən şəhər və kəndlərimizin intensiv artilleriya ateşinə tutulması nəticəsində 2 nəfər həlak oldu, 4 mülki şəxs yaralandı. Müdafiə Nazirliyi gün ərzində Suqovuşan Ağdərə istiqamətində gedən döyüşlər zamanı Ermənistan Silahlı Qüvvələrinin 77-ci tank taborunun 4 tankının məhv edildiyini, 3 tankın isə qənimət götürüldüyünü açıqladı. Həmçinin Ermənistan Silahlı Qüvvələrinin Ağdərə istiqamətində yerləşən 5-ci dağıtıcı alayının müdafiə sahəsinə artilleriya zərbələrinin endirilməsi nəticəsində alayın 4 ədəd avtomobil texnikası məhv edildi. Bəli, 44 gün davam edən vətən müharibəsinin 7-ci günü də qələbə xəbərləri ilə yadda qaldı. Hazırda əməkdaşımız Pərviz İmranoğlu Tərtərin işğaldan azad olunan Talış kəndindən bizimlə birbaşa bağlantıdadır. Hər vaxtın xeyir Pərviz, qələbə tariximizə bir daha birlikdə nəzər salaq. Buyur. Hər vaxtınız xeyir olsun. Hazırda biz Tərtər rayonu işğaldan azad edilmiş Talış kəndindəyik. 3 oktyabr tarixi Talış kəndinin işğaldan azad olunduğu gündür. Həmin gündən 3 il ötür. 27 sentyabr səhər saatlarında əks hücum əməliyyatları həyata keçirən ordumuz bir neçə yaşayış məntəqəsini oktyabrın 3-ü işğaldan azad etdi. Elə cəbhənin şimal-şərq istiqamətində də uğurlu əməliyyatlar aparan ordumuz Tərtər rayonunun Talış kəndini də işğaldan azad etdi. Və həmin gün aparılan uğurlu əməliyyatlar nəticəsində Talış kəndi düşməndən tam təmizləndi və müharibə bitəndən az sonra digər ərazilərimizdə olduğu kimi Talış kəndində də bərpa tikinti və quruculuq işlərinə start verildi və qısa müddətdə Talış kəndində insanların rahat yaşaması üçün hər şərait yaradıldı. İlk mərhələdə Talış kəndinə 20 ailə köçürüldü. Bunun üçün 20 fərdi yaşayış evi yenidən bərpa edildi. 12 sot həyət yanı sahədə evlər bərpa edildi və əhali bura köçürüldü.
Mart ayında Talış kəndinə 90 sakin köçürülmüşdü. Ondan sonra bir nəfər dünyaya gəldi, Zəhra adında qız və bununla da Talış kəndində yaşayan əhalinin sayı hazırda 91 nəfərdir. Əhali üçün burada qeyd etdiyimiz kimi hər şərait var. Onlar üçün burada məktəb binası, bağça binası, tibb məntəqəsi, mağazin, aptek və lazım olan bütün şərait insanlara burada yaradılıb qısa müddət ərzində. Bundan əlavə marşrut xətti var ki, Talış kəndindən gün ərzində Tərtər rayonuna marşrut xətti var. İnsanlar, burada yaşayan sakinlər rahatlıqla gedib gəliş edə bilirlər. Əhalinin burada məşğulluğu təmin olunub. Onlar həm həyətlərində tikdikləri mal tövlələrində heyvanlara baxa bilirlər. Heyvan verilib məşğulluq tərəfindən arıcılıq təsərrüfatı var və ondan əlavə kənddə bu kəndə birinci mərhələdə, birinci fazada köçürülən əhalidir. Bundan sonraki mərhələdə də Talış kəndində əlavə 158 fərdi yaşayış evi tikiləcək eyni qaydada və həmin insanlar üçün də burada bu cür şərait yaradılacaq. Və qeyd etdiyimiz kimi artıq bir neçə aydır ki, vətəndaşlar Talış kəndində yaşayırlar. Onlar üçün burada bütün şəraitlər yaradılıb. Elə biz də gün ərzində Talış kəndində yaşayan sakinlərlə həm söhbət olacağıq. Onlar daha dəqiq nə işlə məşğul olurlar, onların yaşayış tərzi necədir? Bu barədə biz ətraflı məlumatlar verməyə çalışacağıq. Buyurun, söz sizdədir. Təşəkkür edirəm. Azərbaycan ordusunun hərbi hissələrində müddətli həqiqi hərbi xidmət müddəti başa çatmış bir qrup hərbi qulluqçu tərxis edilib. Bununla bağlı keçirilən tədbirlərdə ümumili lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Xidmət müddəti başa çatan əsgərlər qalib Azərbaycan ordusunun sıralarında xidmət etməkdən böyük şərəf və qürur duyduqlarını bildirib və hərbi xidmət dövründə qazandıqları müsbət vərdişlərin, keyfiyyətlərin gələcəkdə onların cəmiyyətə layiqli vətəndaş olmalarına tövbə verəcəyini qeyd ediblər. Tədbirlərdə xidmət müddəti ərzində döyüş tapşırıqlarının icrasında fərqlənən bir qrup hərbi qulluqçu mükafatlandırılıb. Qərbi Azərbaycan icması Amerika Birləşmiş Ştatları Konqresinin bir qrup üzvünün Biden'a məktubunu qınayıb. İcmadan verilən məlumata görə Konqresin bir qrup üzvünün Birləşmiş Ştatlar Prezidenti Joseph Biden'a göndərdiyi məktub qərəzli, mahiyyətcə yanlışdır, zərərlidir və etnik azərbaycanlılara qarşı qərəz və ayrı seçkiliyi bariz şəkildə göstərir. Məlumatda vurğulanıb ki, Birləşmiş Ştatlar Konqresmenləri bir dəfə də olsun Ermənistandan 300 minə yaxın azərbaycanlının qovulması faktına münasibət bildirməyib. Bu məsələyə dair İcmadan Birləşmiş Ştatlar Konqresinin Tom Lantos adına İnsan Hüquqları Komissiyasına göndərilən müraciət hələ də cavabsız qalır. 1993-cü il oktyabrın 3-də keçirilən prezident seçkiləri müstəqil Azərbaycan dövləti üçün qurtuluşa aparan yolun ilk pilləsi oldu. Xalq öz seçimini etdi və böyük səs çoxluğu ilə Heydər Əliyevi prezident seçdi. 30 il əvvəl xalqın mütləq əksəriyyətinin səsini qazanaraq dövlət başçısı seçilən Ulu Öndər ölkəni böyük siyasi çəkişmələrdən qoruyub, sabitlik, iqtisadi, inkişaf və tərəqqi yoluna çıxardı. Qlobal enerji kommunikasiya layihələrini reallaşdırmaqla vətənə sədaqətlə xidmətin əyani nümunəsini yaratdı. Ümumili liderin hakimiyyətə gəlişi ilə müstəqil dövlətimizin ərazi bütövlüyünün bərpası, Ermənistan silahlı qüvvələrinin hücumlarının qarşısının alınması, müstəqilliyin qorunub saxlanması üçün ordu quruculuğu istiqamətində kompleks tədbirlər həyata keçirildi. Dahi siyasi xadim bütün fəaliyyəti boyu müdrik insan, peşəkar rəhbər, xalq məhəbbətini qazanan, uzaq görən siyasətçi və ağıllı dövlət xadimi olduğunu təsdiq edib. Vətən müharibəsində qazanılan tarixi zəfər deməz, ümumili lider Heydər Əliyevin siyasi irsinin bu gündə yaşamasının və Prezident İlham Əliyevin bu irsi qətiyyətlə davam etdirməsinin Ulu Öndərin qoyduğu siyasi xəttdə vətəndaş inamının məntiqi nəticəsidir. İndi isə dünya gündəminə nəzər salaq. Avropa İttifaqının Xarici İşlər Nazirlərinin Kiyevdə keçirilən qeyri-rəsmi samitinin nəticələri məlum olub. Görüş iştirakçıları Ukraynanı dəstəkləməyə davam edəcəklərini vəd ediblər. Yardıma qarşı çıxan ölkədə olub.
Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrell'in sözlərinə görə, Ukrayna İttifaqa daxil olduqdan sonra etibarlı şəkildə qorunacaq. Ukraynaya verə biləcəyimiz ən güclü təhlükəsizlik öhdəliyi Avropa İttifaqına üzvlüyüdür, deyə diplomat bildirib. Borrell 2024-cü ilə qədər ölkənin ehtiyaclarını ödəmək üçün Avropa İttifaqının Ukraynaya 5 milyard avroya qədər yeni hərbi yardım paketi ayıracağını qeyd edib. Onun sözlərinə görə bu tranş yayda təklif etdiyi 20 milyard avroluq proqramın bir hissəsi olacaq. Mən Ukraynaya gələn il üçün 5 milyard avroya qədər yeni iki tərəfli yardım paketi təklif etmişəm. Gələcəkdə daha çox yardım olacaq. Ümid edirəm ki, ilin sonuna qədər razılığa gələ biləcəyik. Ukrayna prezidenti Volodymyr Zelenski öz növbəsində bildirib ki, Kiyev Avropa İttifaqına daxil olmaq üçün bütün şərtləri yerinə yetirəcək. Mən əminəm ki, Ukrayna və bütün azad dünya bu qarşıdurmada qalib gəlməyə qadirdir. Amma bizim qələbəmiz birbaşa olaraq sizinlə əməkdaşlığımızdan asılıdır. Addımlar nə qədər qəti olarsa, bu müharibə bir o qədər tez bitəcək. Ərazi bütövlüyümüzün bərpası və bütün Avropada sülhün etibarlı təminatı ədalətli şərtlərlə başa çatacaq. Macaristan isə növbəti dəfə Ukraynaya 500 milyon avro həcmində hərbi yardım paketinin ayrılmasına veto qoyub. Rəsmi Budapeşt bu addımını onun əsas banklarından biri olan OTP-nin Ukrayna tərəfindən qara siyahıya salınması ilə izah edir. Kiyev bankın müvəqqəti olaraq qara siyahıdan çıxarılmasına razılıq verib. Lakin rəsmi Budapeşt bunun yetərli olmadığını hesab edir. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən uşaqların informasiya təhlükəsizliyi probleminə kompleks yanaşma mövzusunda konferans keçirilib. Uşaqları zərərli informasiyalardan qorumağın vacib məsələ olduğu vurğulanıb. Bununla bağlı Audiovizual Şura tərəfindən televiziya və radio yayımında mütəmadi monitorinqlərin aparıldığı qeyd olunub. Aşkarlanan pozuntulara qarşı tədbirlər görüldüyü diqqətə çatdırılıb. Konferans iştirakçıları mövcud məsələnin həlli və çıxış yolları istiqamətində təkliflər də səsləndiriblər. Bildirilib ki, uşaqları informasiya təhlükəsizliyindən qorunmaq üçün ilk növbədə dünya təcrübəsinə nəzər yetirilməli, filtr sistemlərindən istifadə olunmalıdır. O da təklif olunub ki, uşaqlar arasında esse müsabiqəsi keçirməklə bu sahədə olan problemlərin hardan qaynaqlandığını müəyyənləşdirmək olar. Konfransda həmçinin uşaqların internetdən istifadəsinə məhdudiyyət qoyulmasını əks etdirən sorğunun hesabatı təqdim edilib. Sorğu müxtəlif regionlarda 18 yaşadək 2028 respondent arasında aparılıb. Konfransda o da vurğulanıb ki, uşaqların zərərli informasiyalardan qorunması üçün Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi, Audiovizual Şuranın da iştirakı ilə informasiya məhsulunun yaş təsnifatlarının aparılması üzrə ekspert şurası yaradılıb. Əsas əlbəttə ki, ekspertlərin müəyyənləşdirilməsi üçün imtihan komissiyası yaradılıb ki, bu illər ərzində 3 imtihan keçirilib və bu imtihanların nəticəsi olaraq 3 ekspertə ixtisas attestatı verilibdir. Adiyyatı 4 qurum və 3 deməli ekspertin iştirakı ilə bu komissiya yaradılıb və komissiyanın əsas işi bundan ibarətdir ki, olan müraciətləri hansısa bir problemlə bağlı müraciətlərə baxır. Bakıda və Abşeron yarımadasında bu axşamdan oktyabrın 5-i gündüzə dək küləkli hava gözlənilir. Bölgələrə fasilələrlə leysan, dağlıq ərazilərə isə qar yağacağı ehtimal var. Daha ətraflı məlumatı Milli Hidrometeorologiya Xidmətindən bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Ayşən Cümşüdova çatdıracaq. Hər vaxtın xeyir Ayşən, buyur, söz səndədir. Salam, hər vaxtınız xeyr olsun. Bəli, biz hazırda Milli Hidrometeorologiya Mərkəzindəyik. Bildiyimiz kimi artıq bir neçə gündür mülayim hava, isti hava müşahidə olunur. Ancaq verilən son məlumata əsasən qarşıdakı günlərdə, hətta bu gündən etibarən paytaxt Bakıda və bölgələrdə hava şəraiti kəskin şəkildə dəyişəcək. Bu haqda bizə daha ətraflı məlumat edə Hidrologiya Mərkəzinin direktoru Aysif Verdiyev məlumat verəcək. Salam, xoş gördük Aysif müəllim, sizi buyurun, söz sizdədir.
Salam, hər vaxtınız xeyir olsun. Qeyd edim ki, Bakıda və Abşerin yarımadasında bugün axşamdan başlayaraq oktyabrın 5-i gündüzədək küləkli hava şəraiti müşahidə olunacaq. Belə ki, şimal-qərb küləyi əsəcək və arabir küləyin sürəti güclənəcək və havanın temperaturu bugün 22-26 dərəcə, ayın 4-ü 5-ində isə temperatur bir qədər aşağı inərək gündüz 19-24 dərəcə isti olacaq. Bölgələrə gəldikdə isə bugün səhər şimal və qərb rayonlarından başlayaraq ayın 5-i axşama dək hava şəraitinin qeyri-sabit keçəcəyi, fasilələrlə leysan xarakterli yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə, xüsusən Balakən, Şəki, Dağlıq, Şirvan, Quba, Qusar, Qazax, Gəncə, Mərkəzi, Aran, Naxçıvan, Muxtar Respublikası, Lənkəran, Astara bölgəsi, o cümlədən Qarabağ və Şərqi Zəngəzur zonasının ayrı-ayrı yerlərində intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bölgələrdə qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək və gözlənilən intensiv leysan xarakterli yağışlarla əlaqədar Böyük və Kiçik Qafqazın Lənkəran Astara bölgəsinin, o cümlədən Qarabağ və Şərqi Zəngəzur zonasının ərazilərindən axan bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. Çox sağ olun, təşəkkür edirik. Bəli, Asif müəllimin də qeyd etdiyi kimi Bakıda, paytaxt Bakıda küləkli hava şəraiti müşahidə olunacaq. Axı necə deyirlər, paytaxt Bakı, Bakımız küləklər şəhəridir. Hələ ki bizdən bu qədər. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm ətraflı məlumat üçün. Son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq 055-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hələlik isə çatdıracağımız məlumatlar bu qədər. Hadisələrin inkişafına STV xəbərin növbəti buraxılışlarında da izləyə bilərsiniz. Diqqətinizə görə sağ olun.